Gülüm, çeşdir ki, nə qədər zülmüm var mənə. Eyləməz ürəyim, şayət, gülüm. Odlanıb yansam da vurğunam sənə. Özün yollarsan, nəhayət, gülüm. Qara hörüklərin qoşalaşdı mı? Sasların görəndə əqlim çaşdı mı? İnsafsız, ürəyin qara daşdı mı? Axı olmaz belə zərafat, gülüm. Mən bir aşiqəm ki, eşq həmdəmimdir. Eşqisiz bu dünya kədər qəmimdir. Eşqin bülbülüyə eşq əmənimdir. Eşqsiz heç olarmı səadət, gülüm? Aşiqəm məhəbbət olmuş haq yolum. Mən şan deyiləm ki, əriyim, sönüm. Məni qorxutmayır nə qəm, nə ölüm. Yaşadır insanı məhəbbət, gülüm. İlqaram etmişəm dərk bu cahanı, sənə qurban edəm gərək bu canı. Vüsal həsrəti ilə axsa da qanı, etmərəm eşqimə xəyanı, gülüm. Sən də yetir mənə, məhəbbət, gülüm, məhəbbət, gülüm.